böyle bir integralı araştıra. Deməli, burada böyle bir bu integralı həll etməkdən ötürü belə bir əvəzləmə aparaq. Deməli, kök altında x-a mən bir y deyərəm. Onda x-imiz nəyə bərabər olar? Y-in kvadratı. Dx-imiz nəyə bərabərdir? 2y dy. Getirir bu əvəzləməni verilmiş integralda yerinə yazaq. Onda verilmiş integralımız nə şəkildir olar? Sərhədlər olsa dəyişməyəcək. Eyni qalacaq. İkinci yadda x-in əvəzinə y yazaram. Y, ln. Ln x-in əvəzinə getirdim yazsın. Y-in kvadratı bölünsün. X-in yerine y kvadratı yazsam məxrəzimiz olacaq. Y üstü 4 plus y-in kvadratı plus 1. Dx-in əvəzinə 2y dy yazsın. 2y dy yazar. Biraz sadələşdirmə aparaq. Verilmiş integralımız nə şəkildə olar? Sadələşdirmə aparsaq, burada 1, 2, burada ln ilə y kvadratından 2 çıxar qarşıya. Verilmiş integralımız nə şəkildə olar? Elə 4 integral 1-dən sonsuzluğa y-in kvadratı ln y bölünsün. Y-üstü 4 plus y-in kvadratı plus 1 dy şəkildə olar. Almış integralda da yine böyle bir əvəzləmə aparaq. Deməli, y-ə biz 1 bölü z dy, dy-imiz onda nəyə bərabər olar? Mənfi dz bölünsün z-in kvadratı olar. Getirək bu əvəzləməni verilmiş integralda tətbiq edək. 4 olduğu kimi qalsın, sərhədlərimizi müəyyən edək. Y-in yerinə 1 yazsam z-imiz 1 alar. Y-in yerinə sonsuzluğu yazsam z-imiz 0 alacaq. 0 alacaq. Y-in yerinə yetər 1 bölü z yazsam 1 bölü z-in kvadratı ln 1 bölü z bölünsün. Burada nə şəkildə olar? 1 bölü z üstü 4 plus 1 bölü z-in kvadratı plus 1. Və dy-in yerinə yetirib yazırıq mənfi. Mənfini qarşıya tap. Dz bölünsün z-in kvadratı şəkildə olar. Bu da bərabər. Deməli, bu mənfini mən getirib integralın sərhədlərinin yerini dəyişərəm. Aşağı az olandan çox olana qədər olsun. 4. İnteqralımız nə olar? 0-dan 1-ə kimi yazaq. Bu mənfini itirdim. Burada bir ln 1 bölü z var. Onu da ln z şəklində yazaram. Burada da bir mənfi var. Getirib yazdım. Burada da sadələşdirmə aparsaq, verilmiş integralımızın integralı ifadəmiz nə şəkildə olar? Ln z bölünsün z üstü 4 plus z-in kvadratı plus 1 dz şəklində düşər. Bu şəkildə olar. Deməli, nə edirik? Burada hər iki tərəfi, yəni həm məxrəzi, həm sürəti buraq 1 minus z-in kvadratına olursa 1 minus z-in kvadratına olursa verilmiş integralımız şəkildə düşür. Mənfi 4 olduğu kimi qalsın. İnteqral 0-dan 1-ə kimi 1 minus z-in kvadratı vurulsun ln z. Məxrəcimiz nə olar? Bu da bizə məlumdur ki, a kubu minus b kubun asılışıdır bu. Bu da eləyir 1 minus z üstü 6 dz şəkildə olar. Və mən digər tərəfdən mən bilirəm ki, digər tərəfdən mən bilirəm ki, 1 bölünsün 1 minus z üstü 6. Eyni zamanda həndəsi silsilədən bizə məlumdur ki, k 0-dan sonsuzluğa z-in üstü 6k-ya bərabər. 6k-ya bərabər. Getirək bunu, bu əvəzləməni getirək burada yerinə yazaq. İnteqralımız onda nə şəkildə olar? Verilmişəm, mənfi 4. Cəm işarəsini artıq integralın xaricinə keçirdirəm. K 0-dan sonsuzluğa integral 0-dan 1-ə kimi z üstü 6k vurulsun 1 minus z-in kvadratı ln z dz şəklində olar. Şəklində olar. İndi burada bir sadələşdirmələr aparaq. Deməli, verilmiş integral ifadəmiz nə şəkildə yazılır? Mənfi 4 cəm işarəsi k 0-dan sonsuzluğa olduğu kimi qalsın. Deməli,
integral sıfırdan bire. Z üssü 6 k'ını dahile vursam ne alırım? Z üssü 6 k gelen z dz çıxsın integral sıfırdan bire. Z üstü 6 k artı plus 2 misalda elin z dz mötərzən bağlar. Bərabərdə nə bərabərdə? Mənfi 4 olduğu kimi qalsın. Cəmişarəsi k 0-dan sonsuzluğa böyük mötərzi daxildir. Bu inteqralımızın cavabı bizə məlumdur ki, mənfi 1 bölünsün 6 k'nın 1 vardı artırırıq və elin z-imizin üstü qüvvəti 1-dir. Onu da 1 vardı artırıb yazırıq. Bu şəkildə çıxılsın. Bu inteqralımızın da cavabı yenə mənfi 1 bölünsün 6 k plus 2-ni 1 vaid artırırıq. 1 vaid artırdıq elədi 3 və elən z-nin üzəri 1-dir. Onu da 1 vaid artırırıq. Onun üzərini yazırıq. Bu şəkildə yazırıq. Bu da bərabərdir. Yenidən bərabərdir. Mənfi 4 cəmişarəsi k 0-dan sonsuzluğa nə alınır? Buradan bir mənfi böyük mötərzi daxilində mənfi 1 bölünsün 6 k plus 1-in üzəri kvadrat mənfi mənfi edir müsbət 1 bölünsün 6 k plus 3-ün kvadrat şəklində yazdıq. Bu da bərabər. Hər tərəfə mötərzən daxilində 6 k plus 1 ifadəsini 6-ya bölsən, yəni nə yazıram? Bu kvadrat da var, o çıxar 36. 4 bölünsün 36 şəklində çıxar. Cəmişarəsi k 0-dan sonsuzluğa. Və mən artıq bu şəkildə yazıram. Bir de yazar mənfi 1 bölünsün. 6'ya bölsem, bir de k plus 1 bölü 6 kvadratı plus 1 bölünsün k plus 3 bölü 6 kvadratı bərabərdir. Bunlar ixtisar olar, mənfi 9'da 1 olar. Mənfi 9'da 1, burada da bir mənfi var, elə deyil, müsbət 9'da 1. Çıxartdım qarşıya, mənfini bunun daxilindən mənfini çıxardıram, bura mənfi yazacaq. 9'da 1 cəmişarəsi k 0'dan sonsuzluğa 0'dan sonsuzluğa böyük mötərzi daxilində 1 bölünsün k plus 1 bölü 6'nın kvadratı şəklində yazaram, çıxaram, artıq mənfini çıxartamayırıq. Çıxaram 1 bölünsün k plus 3 bölü 6 bizə nə verir? 2'də 1 verir. 2'də 1'in kvadratı. Bu da trigamma funksiyasından bizə məlumdur ki, verilmiş cəm 9'da 1 nəyə bərabərdir? Trigamma'nın bir tərəfinin birinci tərəfinin bölməsidir. 1 bölü 6 çıxılsın. Trigamma 1 bölü 2-ni verir. Deməli, verilmiş inteqralımızın cavabı nədən ibarətdir? Bərabərdir. 9'da 1 trigamma 1 bölü 6 minus trigamma 1 bölü 2'yə bərabərdir. Bu qədər.